Və bir növ qəribə də olsa, bu əsgər geyimli cavanlar da bizim musiqi haqqında söhbətimizin bir növ davamçıları olacaqlar. Onlar demək, ali məktəbdən yenicə ayrılanlar da var, hələ ali məktəb tələbəsi olanlar da var. Və bu əsgər geyimli cavanlardan birini tanıyırsınız. Eldar Mansurov vaxtı ilə verilişimizin qonağı olub, o Ümumi Tufaq müsabiqələrindən birində uğurla iştirak eləmişdi. Eldar, yoldaşlarını təqdim elə, xahiş edirəm. Bunlar mənim yoldaşlarımdır. Bir yerdə biz hərbi qulluqdayıq. Akif Quliyev və Vasili Kitrəyev. Hissəniz, demək? Biz Bakı hava hücumundan müdafiədarətində hərbi orkestrin üzvləyik. Bu, yəqin ki, yenə musibi ilə məşğulsuz. Evet. Əvvəldə olduğu kimi, tələbəli illərində olduğu kimi. Ancaq indi bir qədər sizin, əgər belə deyilik mümkünsə, həyat şəraiti dəyişilir. Günlər necə keçir? Hərbi xidmət günləri sizə nə verir? Bax, bu barədə. Mən hərbi xidmətə gələndə, musiqiçi olduğumu biləndə, mənə hərbi orkestrə iştirak etməyi təklif etdilər. Məmnuniyyətlə razılıq verdim. Əlbəttə, ilk günlər çətinliklərimiz də olurdu. Hərbi xidmətin öz qayğıları çətinlikləri də var axı. Yavaş-yavaş hər şey yoluna düşdü. İndi onlar da üzvü olan hərbi orkestrlə komsomol təşkilatı şəbəbi katibiyyəm. Günlərimiz maraqlı keçir. Biz bir daha əmin olmuşuq ki, əsgərlik əsr kişilik, əsr hünər məktəbidir. Sizə hərbi xidməti uğurla başa vurmağa arzulayırıq. Yəqin ki, Akifi də danışdırsaq, Akif də elə sənin sözlərinə qoşulacaq, sənin arzularına şərik olacaq, Vasil edəcək. Sizə hərbi xidməti uğurla başa vurmağa arzulayırıq. Sizin də gözəl sənət uğurlarınız barədə soraqlar eşitməyi arzulayırıq. Çox sağ olun.